Anamla atam arasında olan münasibet benim için en güzel örnektir. Onlar uzun illerdir ki aile gruplar. Belden ile onların birbirine olan mehabbet ve hürmet hisleri yalnız ve yalnız artır ve güçlenir. Anamla atam asil dostlar. Arzulayıram ki benim de böyle mühkem, mehabbete ve dostluğa arkalanan ailem olsun. İlham Əliyevin ikinci evladı Arzu Əliyevanın cəmi 31 yaşı var. Azərbaycanda 31 yaşlı qızlar, yəni Arzunun həm yaşıdları, ən yaxşı halda özəl şirkətdə işləyirsə, 1000 manat maaş alır. Dövlətdə çalışırsa, 500-600 manat maaşla ayı başa vurmaq məcburiyyətindədir. Bu dəfə Arzu Əliyevanın sərvətindən sizə agah edirik. Ucu bucağı olmayan müxtəlif bankların, şirkət və otellərin daxil olduğu Paşa Holdingin yarısı Arzu Əliyeva, yarısı da bacısına aiddir. Paşa Holding tikintidən tutmuş, sığorta xidmətlərinə qədər, o cümlədən büdcə hesabına maliyyələşən kontraktlardan yararlanan şirkətləri özünə daxil edən bir iqtisadi nəhəng holdingdir. Beləliklə, dövlət büdcəsindən gələn pullar Arzu Əliyevanın cibinə axır. Halbuki dövlət büdcəsi vətəndaşlar arasında bölüşdürülməlidir. Paşa Bank, Paşa Insurance, Paşa Life, Paşa Travel, Paşa Construction, Capital Bank, Paşa Hotels və Resorts da Paşa Holding'in 100% törəmə şirkətidir. Bu şirkətin idarəsində Bakuda Four Seasons və Marriott Option otelləri, eləcə də Şatta qoruğunda yerləşən Şatta və Peak Palace otelləri var. Elə bu cəzasız qalan qanun pozuntuları da bu otellərin tikintisi zamanı baş verib. Tikintinin pozulma təhlükəsi qarşısında qədim tarixi tunelin beton altında bastırılmasına, İçəri şəhərdə qala divarının bir hissəsi daxil olmaqla onlarla tarixi abidənin dağıdılmasına kimin cürəti çatardı ki? Arzu Əliyevanın cürəti çatır. Paşa Holdingin mülkiyyətində çoxsaylı daşınmaz əmlakın, o cümlədən Port Baku, Port Baku Residence kimi lüks ofis mərkəzlərinin olduğu da qeyd edilir. Korrupsiya və mütəşəkkil cinayətkarlığa qarşı jurnalistika layihəsi Arzu Əliyevanın Londonda milyonlarla dollarlıq mülklərini üzə çıxarıb. Belə ki, Londonda 199 Knightsbridge ünvanındakı bina tamamilə şüşədən, cilalanmış mərmərdən və ləkəsiz divarlardan ibarət yaşayış binasıdır. Bütünlükdə bina Arzu Əliyevaya aiddir. Londonda başqa ünvanda 25 milyon dollarlıq malikanə, 8 milyon dollara dək dəyərləndirilən və üzü Hyde Park'dakı natiqlər küçəsinə baxan mənzil, Dubai'da ümumi dəyəri 44 milyon dollar olan 9 malikanə, Moskva yaxınlığında dəyəri 37 milyon dollar olan Dacia və Çekiyanın kurort şəhəri Karlova Vara'da 1,1 milyon dollarlıq villada daxildir. 2016-cı ildə yayılan Panama sənədləri göstərir ki, Prezident İlham Əliyev 2007-ci ildə tapşırığı ilə Azərbaycanda bir neçə qızıl yatağının işlənməsi hüququnu qazanan şirkətlər qızları Arzu Əliyeva və Leyla Əliyeva məxsusdur. Arzu Əliyeva Sequoia Bank təsisçilərindən biridir. Aviaxidmət Holdingi Sequoia'da paya sahibdir. Uzun illər Azərbaycanda mobil rabitə sektorunda imtiyazlı duruma sahib olmuş Azərfon da Panamadakı şirkətlər vasitəsilə Arzu Əliyevanın mülkiyyətindədir. Arzu Əliyeva Azərbaycanda 6 qızıl yatağını istismar edən Emro qrupunun payçısıdır. Yəni, xalqa məxsus təbii sərvətlər prezidentin qızları tərəfindən xarici ölkələrə daşınır. Azərbaycanda isə insanlar hələ də 190 manata almaq üçün prezidentə yalvarırlar.